davam edirik. Bakıda internat məktəbinin direktoru barəsində cinayət işi açılıb. Baş prokurorluqdan verilən məlumata görə Təhsil Nazirliyinin tabeliyində olan 11 nömrəli İnteqrasiya təlimli internat məktəbinin direktoru işləmiş Gülnarə Abdullayeva 2020-ci ilin yanvarından 2021-ci ilin avqustuna dək rəsmi sənədlərə bilə-bilə yalan məlumatlar daxil edib. Beləcə, faktiki olaraq işə gəlməyən müəllimlərin güya işə gəlməklə dərs keçməsi, müəllim və tərbiyəçilərin dərs saatlarının artıq göstərilməsi, gündəlik məktəbə gələn uşaqların sayının artıq göstərilməsi ilə onların qidalanması üçün tələb olunan qida məhsulları və içməli suyun artıq rəsmiləşdirilməsinə nail olub və 88.622 manatı nağdlaşdırıb. Gülnarə Abdullayevanın otağına keçirilən baxış zamanı ayrı-ayrı şəxslərin adına olan 4 ədəd plastik kart, işçilərə pul vasitəsi verilməsi və ilə bağlı qeydlərin aparıldığı dəftərçəsi də aşkarlanıb. Faktla bağlı araşdırmalar davam etdirilir.